Meyvə-tərəvəz istehsalçıları və ixracatçıları assosiasiyasının rəhbəri Bəşir Quliyev qeyd edib ki, 2018-ci ilin sentyabr-oktyabr aylarında kartof idxalına kömürü rüsumu dərəcəsi artırılıb və bunun hesabına yerli istehsalçılar öz məhsullarını sata bilib. Bugün bu sahəyə böyük maraq var və investisiyalar qoyulur. Lazımi şərait yaradılır, məhsulun saxlanması üçün ambarlar tikilir. Assosiasiya rəhbərinin sözlərinə görə hazırda kartof əsasən Rusiya, Belarus, İran və Türkiyədən idxal, Rusiyaya isə ixrac olunur. Daha sonra pomidorlardan danışan Bəşir Quliyev bildirib ki, Azərbaycanda istehsal olunan pomidorlar əsasən Rusiyaya ixrac olunur. O əlavə edib ki, Rusiya son illərdə pomidor istehsalını artırdığı üçün Azərbaycandan Rusiya pomidor tədarükü gələcəkdə azala bilər.